Bakı metropolitenində qatarların hərəkət cədvəli 2019-cu ilin eyni dövrünün qrafikinə uyğun tərtib olunur. Bu səbəbdən qatarlar arası interval belə müəyyən edilib. Qırmızı xəttin Həzi Aslanov stansiyasından 28 May stansiyasına qədər olan sahəsində qatarlarımızın intervalı 2 dəqiqə yarım olacaq. Qırmızı xəttlə yaşıl xəttin kəsişmə stansiyası olan 28 May stansiyasından Dərnəgül istiqamətinə və 28 May stansiyasından İçəri şəhər stansiyasına və əksinə qatarlarımızın hərəkətinin intervalı 5 dəqiqə təyin olacaq. Bənövşəyi xətti isə qatarların hərəkət cədvəlində dəyişiklik edilməyəcək. Avtobusa nisbətən əlbəttə ki, metro ilə daha rahat çatırıq. Həm rahatlıq baxımından, həm də sıxlıq nisbətən az olur. Avtobuslar tək olanda, avtobuslar da sıxlıq olur. Metronun açılmağı həm xərcləri aradan qaldıracaq, həm də ki, bizim rahatçılığımız üçün də, yəni gəyib-gəliş yaxşı olacaq, altı bazar. Metronun işləməyə əlbəttə yaxşı, çünki 6-cı günlər işləyən özəl məktəblər də var, liseylər var. Uşaqların gediş-gəlişi üçün işləməyə yaxşı bir şeydir. Xüsusi karantin rejimi davam etdiyindən müəssisə təşkilatların iş qrafiki, o cümlədən təlim-tədris ocaqlarının fəaliyyətində mümkün dəyişikliklərin nəzərə alınması məqsədi ilə xəttlər üzrə monitorinqlər həftə sonları davam etdiriləcək. Sərnişin axını və sıxlıq kimi məsələlər nəzarətdə saxlanılacaq. Bakı metropoliteni hər bir vəziyyət üçün ehtiyat qatarları mütləq şəkildə nəzərdə tutur və zərurət yarandığı halda bu ehtiyat qatarlar mütləq şəkildə xəttə buraxılacaq. İş günlərində interval qeyd etdiyim 28 May Həzi Aslanov istiqamətində 2 saata bərabərdir. Lakin bununla belə iş günlərinin digər saatlarında da mütləq şəkildə ehtiyat qatarları nəzərdə tutulur. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyəti sərnişinlərin nəzərinə bir daha çatdırır ki, COVID-19 ilə əlaqədar sanitar gigiyenik normaların tələblərinə əməl edilməsi vacibdir. Mümtaz Xəlilzadə, Rauf Məmmədov, Elçin Tağıyev, Xəbərlər.